Yuxuna girən torpaq indi səni gözləyir. Yurt yerində qaralan çıraq səni gözləyir. Sönmüş ocaq yerini yağış yuyub külünü, gözəl-gözəl çəmənin yağı dərir gününü. Boylanır yollarına, dileylənir zirvələr, şəhidlərin qanına boyanan bənövşələr, boynunu büküb deyir, həsrət olmaz bu qədər. Gülüm, gözəlliyi göz çəkən yaylaq səni gözləyir. Muzeylərdə tozbasan, papaq səni gözləyir. Sən mənim aldam Diləyim sən mənim aldam Vətənim sən mənim aldam Kimlər qıydı saray aldam Darxıram yamanam Şah bulağın qıqarlıdır Damcı bulaq şəfalıdır Oğulların vəfalıdır Xilas edər səni aldam Darxıram yamanaldam Gülablıda haça dağlar İmarətin qanlar ağlar Söldü getdi baxça bağlar Qalmaz belə devran ağdam Darxıram yaman Dört bir yanım dağarandı Dört bir yanım dağarandır Abdalın şəllin virandır Vahid şahmar nigarandır Səxabətin həni adam, darxıram yaman adam Ürəyim sən mənim adam, diləyim sən mənim adam
Çox sağ olun Sabir müəllim. Təşəkkür edirik sizə. Kövrəldik desək, səhv etmiş olmarıq. Doğrudan da sözün həqiqi mənasında darıxmışıq. Səsinə, musiqinə bir balaca insan ovunur, amma birdən də mənim yadıma düşdü ki, elə bunu oxuyum geçsin. Çox yaxşı eləmişsiniz, çox yaxşı elədiniz. Ürək oxşayan da, qəlb oxşayan da. Doğrudan da Qarabağ bölgəsi əziz tamaşaçılarımız. Biz hamımız yaxşı bilirik ki, özünün tarixi, maddi və mənəvi zəngin abidələri ilə, poeziyası ilə, ədəbiyyatı ilə, dəyərləri ilə və eyni zamanda zəngin bir yer idi. Əbəs yerə Qarabağı muğamın musiqinin beşiyi adlandırmırlar. Qarabağ bölgəsi nə qədər Azərbaycan incə sənətinə, mədəniyyət aləminə neçə-neçə sənətkarlar bəxş edib. Biz o sənətkarları hər birimiz yaxşı tanıyırıq. Amma bəlkə sizin söhbətlərinizdə bəlkə bir o mövzuya da bir varaq olsun. Sərin hanım, biz nətərdir? İnsanı torpaq yetişdirir. İnsanı su yetişdirir, iqlim torpaq yetişdirir. Qarqarın suyu, ağdamın havası. Mən Kəlbəcərdə yatdığım yuxunu Ağdamda yatırdım. Xakin Stroyda ordum, Almətlidir. Orada yatırdım. Təbiət də eynidir. Adətlərimiz də Kəlbəcər, Qarabağın adəti də eynidir. Qalı Qarabağ, Şuşa, Kəlbə, ümumiyyətlə Azərbaycanın Üzeyir Hacı Bəyəv kimi, Xanşı Şülüs kimi, Şülüs kimi və burada sonra gələn Arif Babayev kimi, Şahin Babayev kimi və neçə yüzlərlə belə sənətkarlar yetişdirib, belə gözəl sənətkar. Bu torpağın necə qədrini bilməmək olar? Allahın köməkli ilə Allah qoysa, biz yəqin ki, o torpaqlara qismət olacaq, qayıdacaq. Necə möcüzə, Allahın möcüzəsi ilə çıxdıq. Allah taladan möcüzə yaradacaq, qayıdıb gələcək o torpaqlar. Az öncə dediniz ki, Ağdamın Mahrızlı ya Zəngşalı, onlar başqa-başqa kəndlərdə, Sabir müəllim. Zəngşalı, Mahrızlı. Siz hansındansınız? Zəngşalı, Mahrızlı. Bizə heç vaxt ayrı bir də. Siz birləşdirirsiniz. Bir tərəfim Mahrızlıdır, bir tərəfim Zəngşalı. Ona görə deyəndə cüt çəkirsiniz. Ha, ikisini də deyəm. Bu mənəvi borçdur, bunu bilirsiniz. Çünki birini deyəndə o birilər inciyir axı. Orası elədir. Anam Zəngşalıdır, atam Mahrızlıdır. Aydın, Sabir müəllim, biz dedik ki, az öncə dedik ki, Qarabağ musiqi bizim beşiyimizdir. Bax, siz orada, siz də çox dəyərli sənətkarlarımızdansınız, o ələni davam elətdirirsiniz. Siz kimə baxdınız, örnək götürdünüz? Necə oldu ki, siz də oxudunuz? Ümumiyyətçi Qarabağda, deyim ki. Bəli, aha, bəli. Qarabağda belədir ki. Yəni, sizin o sənət yolunuzun bir az başlanğıcından da aşaq. Ümumiyyətçə belədir ki, Qarabağda. Yəni, mən belə görmüşəm. Demək olar ki, hər evdə səsi var. Məsələn, bizim evdə hamımızda səsimiz olub. Başda rəhmətli Vahid olmaqla. Vahid, Abdullah, bəli, ruhundandıq biraz öncə. O biri qardaşlarımın da yaxşı səsləri var. Cabir Abdullayevi bilirik, siz varsınız. Başqa kim var oxuyan? Cabir son beşiyimizdir. Bəli. Rəhmətli Vahid idi, mən idim. Sonra kətdə inqilabdır. İnqilabın səsi bizim səsimizdə də yaxşıdır. Biri Cahid burada var, onun da səsi var. Biri müharibədə əlak oldu.
Yani hamımızın sesimiz var. Ama hamı yetmir. Siz kimden ders götürdünüz? Bak o dövrlerde siz kim təkan verdiniz? Mən ümumiyyətcə bizim evdə bir dəfə də demişəm, bu gramofon varları olub, labo vaxtdan. Onu rəhmətli atam elə qoruyardı ki, ona dağdanca dasmışdı ki, ona göz dəyməsin. Hətta ona qədər. Həmişə görərdi ki, varları qoyardı, yalvarırdı ona ki, onu oxudu, yəni marağımız olub. O vaxtdan, yəni mən deyirəm ki, Cabbar əminin, Seydin, xanın, hamısının bax səsləri mənim qulağımdadır. O vaxtdan maraq yarandı, sonra Vahid getdi oxumağa, biz də Vahidə baxdıq. Yəni, bu marağı bizə Vahid yaradı. O sənətin dəli, o ona baxdıq, gəldik. Bilmirəm, bir evdən üç nəfər xalq musiqisi ilə biz məşğuluq. Özdəki profesional qaydada. Bəli, bu həqiqət. Mələr ki, bir belə ailə də var, rəhmətli Səxavət gəlin ailəsi. Bəli. Səxavət, Əliyar, bir də Feyruz. Siz bir kətdən idiniz də, mən səhv eləmirəm. Bəli. Bir kətdən idiniz də siz? Yox, biz onların kəndi ayrıdır. Bizim kəndimiz bu tərəfdədir. Ha, siz nəsil olaraq deyirsiniz, yəni bir nəsil olaraq. Yəni ki, onlar Abdülqaflıdandır. Bizdən ki, şalım arızlıyıq. O Qarabağ yaylaqlarında gəzdiyi, bir gəzərkən zümzüm etdiyiniz mahnıları xatırlayırsınız Sabir müəllim? Orada. Bəli, orada. Mən deyim ki, Qarabağda mahnıları elə oxumurdular. Oxunan, məsələn, Qarabağ gəstəsi idi. Kim Qarabağ gəstəsi oxuya bilərdisə, Mənsuriyə oxuya bilərdi, onun deyirdilər ki, sənin səsin var. Amma kim ki, o belə-belə... Bekar adını mahanıdan da dayanın bayanını oxuyardı. Ona deyirdiler ki, valla, sən oxuma. Sən dayan, qoy bu birlər oxusun. Neçə yaşında oxumağa başladı Sabir müəllim? Nətə? Neçə yaşında oxumağa başladınız? Mən, deyim də, 70-ci ildə, orada da 13-14 yaşında ya da 12, o vaxtlar. Bax, o vaxtları gəlin xatırlayaqlar, mənim də çətinə salmayın. İlk zümzümə elədiyiniz mahnı yadınızdadır. O vaxtlar biraz zad işlər var axı. Biz həm beşə özdə utanardıq oxumağa. Yəni, həyatda hündür ağaçlar olardı. Bax, o hündür ağaçlara çıxıb nə oxuyurdunuz, o mənə maraqlıdır. Bax, o hündür ağaçlara, bilmirəm, bəlkə də baxarlar, eşidərlər. Daha indi uşaqlıq idi, hərə bir qız istəyirdi. Deyin, Sabir müəllim, deyin. Hərə bir qız istəyirdi. Bəli, o tutun başına çıxıb oxuyanda... O səs gedirdi onların həyətinə. Siz Allah çox xaş edirəm. Tut ağacın başına çıxıb nə oxuyurdunuz? Bax, onu istəyirəm indi sizdə, musiqsiz filansız. Bir ağız. O nə idi ya? Valla o vaxtı... Sabir müəllim, yadınıza salın. İndi oxuyum. İstəyirəm, musiqsiz bir ağız oxuyasınız. Biraz o günlərimizə qayıtmaq üçün. Gərək qışqıramayın. Orada qışqırırdı bax. Lazımdır, Sabir müəllim. Yox, burada qışqıramayın baxam. Sabir müəllim, oxuyacaq o vaxtını. Bax, daha da oxuyardım mən. Orada tar yox idi ki, çox özür istəyirəm sizə. Tar yox, miyvi. Tar yox idi, bəli. Miyvi idi, bir tar neyinlə. Yaxşı oxuyurduq. Pəncərədən daş gəlir, ay bər bax, bər bax. Pəncərədən daş gəlir, ay bər bax, bər bax. Xumar gözdən yaş gəlir, ay bər bax, bər bax. Sən mənə versələr, ay bər bax, bər bax. Hər sevənə də xoş gələr, ay bər bax, bər bax. Çox sağ olun, Sabir müəllim. Elə bir, Mirsəyə əfəm, mən də elə bilirəm ki, siz də bu səsin sədaları altında gəzdiniz qarış-qarış. Siz də Kəlbəcəri gəzdiniz. Biz bir balaca Ağdama səyahət elədik. Amma bu tövlükdə söhbət bugün mövzumuz Qarabağdan gedir. Ümumiyyətlə, hər elin, elatın, obanın öz adət-ənləri var, dəyərlər sistemi var. Sizcə, Qarabağ digər bölgələrdən, bax, bu mənim nəyi ilə fərqlənirdi? Səhra xanım, mən elə bilirəm, Qarabağ o toylarına, yaz mərasimlərinə görə fərqlənmir Kəlbəcərdən. Biz toylarda payız eləyərdik adətən. Nə eləyərdiniz? Payız vaxtı toy eləyərdik. Payız eləyərdiniz. Yayda toy olmazdı Kəlbəcərdə.